Dərd gəlir dərdimin üstünə hər an. Anam qocalıbdır, saçı ağarıb. Doğulan günümdən düz bu yaşacan. O mənim hər zaman qayğıma qalıb. Onun məsləhəti ucaldar məni. Səhvimi düz edər hər dar məqamda. Cənnət gözəlliyin görürəm yalnız. O bir cüt gözlərdə yaşlı anamda. Allahım mələk tək göndərib onu, baxıb o məqama qibdə edirəm. Göylərdə Allahdır tək inandığım, yerdə isə anama səcdə edirəm.